Əziz tələbələr və hörmətli dinləyicilər, hər birinizi salamlayıram və ən xoş arzularımı bildirirəm. Bugünkü bizim onlayn mühazirəmizin mövzusu epizootologiya kursuna aiddir. Baytarlıq ixtisası üzrə təhsil alan 4-cü kurs tələbələrinə ümumi epizootologiya kursunun mövzu planına gətirdə mən çatdıracağam. İnfeksiyon xəstəliyi. Mən təqdimatda düzdür, mənə olan müraciətlərin, xahişlərin əsasında çalışacağam ki, əgər vaxtımız qalsa, infeksiyon xəstəliklər zamanı müalicənin prinsipləri haqqında da müəyyən müddəaları sizə nəzər diqqətinizə çatdıram. Yer gəlmişkən deyim ki, infeksiyon xəstəliklər zamanı müalicənin prinsipləri çox geniş bir mövzudur. Ayrı bir mövzu olaraq təqdim olunacaq. Sizə ancaq o xahişləri nəzərə alaraq, müraciətləri nəzərə alaraq çalışacağam ki, qismən də olsa bu barədə sizə mən müəyyən məsələləri çatdıram. Sizin yaxşı xatirinizdədir. Biz epizootologiya kursunu öyrənməyə başlayan zaman biz qeyd elədik ki, təbii haldır. Hər bir elm sahəsinin özünün tədqiqat obyekti var, özünün araşdırmaları var, məqsədlər var, qarşıda duran vəzifələr var, mövcud problemlər var, onların həlli yolları var. Bu kontekstdən yanaşanda siz yaxşı bilirsiniz ki, epizootologiya elmi heyvanların infeksiyon xəstəliklərinin öyrənilməsi ilə məşğul olan bir elm sahəsidir. Heyvan deyəndə siz quş, arı, balığı da nəzərdə tutun. Təbii ki, bunu tez-tez təkrarlamağa mən lüzum bilmirəm. Siz yaxşı bilirsiniz ki, sizin nəzər diqqətinizə mən zamanında çatdırmışam ki, xəstəliklər iki böyük qrupdur. Yoluxmayan xəstəliklər və yolxucu xəstəliklər. Yolxucu xəstəliklərin özü iki böyük qrupdur. Bunlar yəni yeni məsələ deyil, sizin xatirənizi təzəliyirəm, yaddaşınıza bir aydınlıq gətirirəm. Bu xəstəliklərdən, yolxucu xəstəliklərin böyük bir qrupu, daha çox, sayca çox, infeksiyon və ikinci yolxucu qrup xəstəliklərə biz deyirik, invaziyon xəstəliklər, parazitar xəstəliklər. Təbii ki, infeksiyon və invaziyon xəstəliklər həm də ona görə bizim maraq dairəmizdədir ki, bu xəstəliklər çox zaman insanların infeksiyon patologiyasında mühüm rol oynayır, ayrı-ayrı xəstəliyin törədiciləri. Ona görə bizim üçün çox ciddi narahatçılıqlara gətirib çıxardığına görə çox dərindən tədqiq eləməliyik. Yolxucu xəstəliklərin böyük bir qrupunu təşkil edən infeksiyon xəstəlikləri xarakterizləyən xüsusiyyətlər var. Bunları bir daha sizin nəzər diqqətinizə çatdırıram. Çünki bu mövzu üzrə mən fikirlərimi çatdıranda indi müəyyən məsələlər var ki, hansı ki o sizin doğrudan da yaddaşınızdadır, yaxud da yaddaşınızı təzələmək məqsədini güdür və s. Bilirsiniz ki, o cümlədən infeksiyon xəstəliklərin, yolxucu xəstəliklərin əsas xüsusiyyətlərindən biri onların sərbəst diri törədicilərinin olmasıdır, bu bir. Yolxucu xəstəliklər, o cümlədən infeksiyon xəstəliklər gizli devrə malikdir, inkubasiya devri. Yəni, bunu bir daha sizə nəzər diqqətinizə çatdırıram ki, inkubasiya devri dedikdə xəstəlik törədicisinin orqanizma daxil olduğu andan həmin xəstəliyə aid olan simptomların, klinika əlamətlərinin, hər hansı bir klinika əlamətin üzə çıxana qədər keçən bir devirdir. Bu cürə-cürə olur. Yəni, hər bir bu özəllik təşkil edir. Hər bir xəstəliyin fonunda bu özünə məxsusluğu var bunun. Elə xəstəliklər var ki, inkubasiya dövrü 1-2 saatdan 1-2 sutkaya qədər. Elə xəstəliklər var ki, birini əvvəldən deyirəm, birini sonra. Hətta 2 il davam edir inkubasiya dövrü, təsəvvür edin. Bunu demişsə. İnfeksiyon xəstəlikləri xarakterizləyən əsas xüsusiyyətlərdən biri, infeksiyon xəstəliklər mərhələli inkişaf siklinə malikdir. O patogenetik prosesin inkişaf sikli, hər xəstəliyin özündə ayrıca biz bunu deyəcəyik sizə. Mikrobiologiya, virusologiya kursunda deyilibdir, qismən də olsa. Ancaq epizootologiya kursunun xüsusi bölümündə biz daha geniş formatda bunu təqdim edəcəyik. Bu imkanımız olacaq, inşallah. İnfeksiyon xəstəlikləri xarakterizləyən əsas xüsusiyyətlərdən birisi də qısa zaman kəsiyində geniş arealda yayılma xüsusiyyətidir. Bax, bunun üstündə mən dayanmam. Görürsünüzmü, yolxucu xəstəliklərin ən əsas narahatçılıq
yaradan o belə deyək statuslarından biri, xarakteri xüsusiyyətlərindən biri budur. Yoluxmayan xəstəliklər heyvandarlıqda, quçuluqda bu heç bir problemə, heç bir narahatçılığa gətirib çıxartmır. Çünki bir başlı yoluxdur, öləcək o bizim üçün heç bir iqtisadi baxımdan və gələcək sosial problemlər baxımından heç bir narahatçılığa əsas vermir. Ancaq yoluxucu xəstəliklər, görürsünüzmü, o cümlədən bunların böyük bir qrupu olan, hansı ki epizootologiya elmində biz tədqiq edirik, öyrənirik. İnfeksiyon xəstəliklər kısa zaman kəsiyində geniş arealda yayılır. Yayılma arealına görə infeksiyon xəstəlikləri biz qruplaşdırırıq. Sporadiya formasında qeydə alınan xəstəliklər, epizootiya formasında qeydə alınan xəstəliklər. Qabaqlar deyirdik enzootiya və indi yenə panzootiya. Niyə bu enzootiyanı çıxardıram bu siyahdan? Bu 2011-ci ildə mənə qismət oldu, mən Paris şəhərində Ümumdünya Baytarlıq Kongresinin işinə qatıldım. Allah dövlətimizi, prezidentimizi var eləsin. Getdim. O kongresin içində, Ümumdünya Beynəlxalq Kongresinin içində iştirak edən zaman o qurumun təmsilçiləri, əlbəttə ki, o qurumun təmsilçilərindən biri Bernard Valdat belə bir təqdimatla çıxış elədi. Dedi ki, bu enzootiyanı çıxardaq. Orada qəbul elədilər onu. İndi biz bu, əlbəttə ki, bu nomenklatura baxımından, bu təsnifat baxımından, bölgü prinsipi baxımından 3 kateqoriyada qəbul edirik. Yayılma arealına görə yoluxucu xəstəlikləri, o cümlədən infeksiyon xəstəlikləri sporadiya formasında, yəni məsələn mən sizə misal çəkim ki, bu qarayara xəstəliyi, botulizm xəstəliyi nə qədər ağır gedişli bir infeksiyon xəstəlik olmasına baxmayaraq, bunlar sporadiya formasında qeydə alınır. Qeyri-kontagioz xəstəliklərdir. Yəni bir fərddən digər fərdə kontakt yolunu keçmir, qarşılıqlı münasibətdə saatlarla, sutqalarla dayansın, əgər o xəstələr yaşama imkanı qazanırsa. Heç bir o sağlam fərdə sirayət etməyəcək. Ancaq epizootiya, panzootiya, bu bizi narahat edir, kısa zaman kəsiyində. Görürsünüzmü, təsərrüfatda var idi, qonşu təsərrüfata keçdi, bir rayonun inzibati ərazi vahidində olan heyvandarlıq qutçuluq kompleksində qeydə alındı, indi deyəcəm əsas müddaları bu epizootik ocaqla bağlı. Keçdi növbəti təsərrüfata, oradan keçdi növbəti rayonun inzibati ərazi vahidində olan heyvandarlıq təsərrüfatlarına, digər rayona, ölkə sərhədini keçdi başqa ölkəyə və s. Çox geniş arealda yayıldı. Ancaq panzootiya bu daha çox ciddi problemlərə gətirib çıxardır. Elə yeri gəlmişkən deyim ki, bu koronavirus infeksiyası görürsünüzmü? Yer kürəsini öz çənginə alıbdır. Elə bir ölkə, elə bir materik, elə bir qitə yoxdur ki, bu xəstəliyin problemini yaşamasın. Kısa zaman kəsiyində, görürsünüzmü, bir neçə ay ərzində bütün dünyanın yer kürəsini götürdü. Geniş arealda yayılma xüsusiyyəti. Yeri gəlmişkən deyim ki, bizim üçün narahatçılıq yaradan əsas məsələlərdən biri, indi mən deyəcəm o müddaları açıqlayanda, infeksiyon xəstəliklər baş verən zaman kütləvi tələfat olur. Bunu qabaqçadan sizə demişəm. Kısa zaman kəsiyində kütləvi tələfat. Əlbəttə ki, kısa zaman kəsiyində boğaz heyvanları arasında kütləvi abort, qısırlıq, o yaşama qabiliyyətinə malik olmayan balaların doğulması və s. Eyni zamanda siz yaxşı bilirsiniz, mən sizin nəzər diqqətinizə çatdırdım ki, bu iqtisadi tənəzzülə gətirib çıxardır. Həmən o fermerin, sahibkarın, bütövlükdə o təsərrüfat sahəsinin süqutuna gətirib çıxardır və ən ciddi narahatçılıq insan amili bizim üçün çox maraqlıdır, insanların yoluxması. İnsanlar heyvan xəstəliklərinin çoxunla yoluxur. Bunu bir daha yadınıza salıram, 4 halda yoluxur. Yəni, infeksiyon xəstəliklər baş verən zaman ciddi sosial problemlər meydana çıxır. İnsanlar yoluxur, insanlar xəstələnir, insanlar arasında hətta ölüm halları qeydə alınır. Bu bizi çox narahat edir. Bu sosial problemlər bununla bağlıdır. Bunu dəfələrlə demişik. Bir daha sizin nəzər diqqətinizə mən çatdırıram. Qeyd etmək istəyirəm ki, İnsanlar o xəstələrlə təmasda olanda əgər bioloji təhlükəsizliyini təmin eləmirsə də, məsələn, aerogen infeksiyalarda, aydındır mı? Məsələn, deyək ki, quşun vərəmi insana sirayət edir, qara malın vərəmi insana sirayət edir. Görürsünüzmü, bu çox böyük təhlükə riskidir. Bir qarşılıqlı münasibətdə olanda aerogen yolla. Eyni zamanda biz deyirik ki, əgər xəstəyə biz müdaxilə eləyib hər hansı bir müayinə üçün nümunə götürürsə, punktant mı, yaxud da burun axıntısı mı, ya ağız boşluğundan o salivasiya zamanı ağız suyunu mu, ya tutaq ki, süd nümunəsi götürmək və s. Əgər bioloji təhlükəsizliyə, xüsusi qoruyucu vasitələrdən istifadə eləmirsə də insanlar yoluxacaq.
Üçüncü halda, əgər xəstəlik nəticəsində heyvan ölüb, patoloji yarıma aparırıq, qərar vermişik. Ancaq qanunçuluq çərçivəsində eləmirik. Baytarlıq qanun tələblərinə belə deyək, zidd olan addımlar atırıq. Qoruyucu vasitələrdən istifadə eləmirik. Bioloji təhlükəsizliyimizi təmin eləmirik. Yolxuruq və ən nəhayət dördüncü halda xəstəlik törədiciləri ilə sirayətlənmiş bitki və heyvan mənşəli ərzaq məhsullarından istifadə edən zaman insanlar yoluxur. Mən sizə nəzərdə çatdırım ki, bu xəstəliklər ki, bir aldakı deyirik, baş verir. Bu xəstəliklər ki, qeyd alınır. Xəstəliklər artıq realdır, qaçılmazdır. Bu, təbii haldır ki, bu xəstəliklərin baş verməsi hansısa bir mənbiyə sökənir. Hansısa bir mənbədən qaynaqlanır. Bax, bugünlərim mən sizə, əlbəttə ki, bu mənbənin xarakteri haqqında, bu ocaq haqqında, ümumiyyətlə, yadda saxlamaq lazımdır ki, ocaq özü, ocağın hərfi mənası, açıqlaması alov deməkdir. Oradan alovlanır, oradan qaynaqlanır. Mən sizə mikrobiologiya kursunda, virusologiya kursunu deyişdirmişsiniz, immunologiya kursunu deyişdirmişsiniz, keçən mühazirəmizdə də mən demişəm, infeksiyanın mənbəyi var. İnfeksiyanın mənbəyi deyəndə biz elə mənbə başa düşürük ki, həmin mənbədə mövcud olan hər hansı bir infeksiyon xəstəliyinin törədicisi nəinki orada yaşayır, hətta artır çoxalır zaman-zaman. Nəzər diqqətinizə çatdırıram ki, biz deyirik ki, infeksiyon xəstəliklərinin baş verməsi üçün epizotik zəncir, sizə demişdim mən, epizotologiya elminin o birinci, ikinci akademik saatında mən demişdim ki, epizotologiya elminin öyrənilməsində bizim əsas ana xəttə əsas məqsədimiz, məramımız epizotik prosesin qanuna uyğunluqlarını dərk eləməkdir. Epizotik prosesin mahiyyətini açıqlayır bizə, özəlliyini bəxş edir bizə, öyrədir epizotologiya elmi. Epizotik proses deyəndə biz nəyi başa düşürük? Epizotik proses deyəndə infeksiyon xəstəliklərinin baş vermə səbəbləri, xəstəliklərin inkişaf dinamikası və özünə məxsus yayılma dinamikası və infeksiyon xəstəliklərinin ləğvi. Bax, bu epizotik prosesin əsas mahiyyətini təşkil edir. Epizotik prosesin əlbəttə ki, reallaşması üçün epizotik zəncirin 3 həlqəsi var. O həlqələr bir-birindən üzvü surətdə bağlı olmalıdır. Epizotik zəncirin 3 həlqəsindən biri infeksiyanın mənbəyidir. İkincisi keçirici faktordur, üçüncü həssas orqanizmadır. Deməli, biz mütəxəssis olaraq gələcəkdə infeksiyon xəstəliklərin baş verməməsi üçün epizotik zəncirin 3 həlqəsindən birini qırmalıyıq. Ya infeksiyanın mənbəyini söndürməliyik, yaxud keçirici faktorun, deyəcəm, onu aradan qaldırmalıyıq, yaxud da həssas orqanizmada, makro orqanizmada, heyvanda, quşda və s. o cümlədən insan cəmiyyətində, insanda həmin xəstəliyə qarşı qabaqlayıcı tədbirlər planında ana xəttə dayanan qeyri-həssaslığın təmin olunması istiqamətində biz real addım atmalıyıq. Bax, mən dedim sizə, epizotik zəncirin 3 həlqəsi, infeksiyanın mənbəyi, keçirici faktor və həssas orqanizmin üçünün bir yerdə cərəyan elədiyi yerə biz deyəcəyik epizotik ocaq. Yaxud da biz epizotik ocağa belə bir tərif verdik. Deyirik ki, epizotik ocaq təbii haldır. İnfeksiyanın mənbəyi aşkarlanan ocaqdır. İnfeksiyanın mənbəyini aşkarladıqsa da deməli onda biz deyirik ki, epizotik ocaq qeydə alındı. Epizotik ocaq qeydə alınan əraziyə biz deyirik, qeyri-sağlam məntəqə, qeyri-sağlam ərazi. Bu bizə çox ciddi təhlükə riskini təqdim edəcək, bəxş edəcək. Mən bugünlərim sizə bu mühazirənin gelişatı zamanı epizotik ocaq, infeksiyon xəstəliklərinin təbii ocağın strukturu, epizotoloji müayinənin əsasları, konkret ərazinin epizotik vəziyyənin öyrənilməsi, xəstəliklərin nazoloji strukturu, epizotologiyanın qanunları, epizotologiyanın kateqoriyalarını. Diqqətinizə çatdıracağım, düzdür. Epizotologiyanın qanunları və kateqoriyaları ayrıca akademik sahələrə aydınlaşdırmaq üçün o qanunların və kateqoriyaların adını çəkəcəm sizə. Nəzər diqqətinizə çatdıracağım ki, plan əsasında bu mühazirəni mənimsəmək üçün ədəbiyyat siyasətçisə təqdim olunubdur. Ona ehtiyac duymadım. Bizim yazdığımız epizotologiya dərsliyi, antropozonoz xəstəliklər dərsliyi, eyni zamanda Rus ədəbiyyatları var, Kanapatkin tərəfindən, Raul Qədimov tərəfindən yazılan, təbii həm Azərbaycan, həm Rus dilində olan ədəbiyyatlar, Qədimov, Məmmədov, Culfayev və s. Qədimov, Məmmədov, Ələskərov və s. Eyni zamanda Sedevçukun yazdığı epizotologiya kursundan fundamental ədəbiyyatlar var və mühazirə mətnləri
verilibdir. Əziz tələbələr, siz ondan yararlanmaq imkanı kazanırsınız. Nə də bununla bağlı sual olsa, anlaşılmazlıq olsa müraciət edə bilərsiniz. Böyük məmnuniyyətlə imkanımız daxilində cavab verərik. Sizin nəzər diqqətinizə çatdırıram ki, əlbət ki, epizotik proses deyəndə mən dedim ki, epizotik zəncirin 3 həlqəsi, infeksiyanın mənbəyi, keçirici faktor və həssas orqanizm. Bu slaytda özünü nümayiş elətdirir. Epizotik ocaq deyəndə, əlbət ki, infeksiyanın qarlanan ocaqdır. Epizotik ocaqların özünə məxsus kateqoriyaları var. Əlbət ki, hər hansı bir hər hansı bir mühitdə uzun müddət cərəyan edərək xarakterik infeksiya mənbələrinin əmələ gəlməsi təbii ocaq uzun illər ərzində, hər hansı bir inzibati ərazi vahidində, hər hansı bir mühitdə, hər hansı bir ərazidə, hər hansı bir bölgədə adiyyatı olan xəstəliyin körəbsi cərəyan edirsə siklik, onda bunun fonunda yaranan ocaqlara biz deyəcəyik təbii ocaqlar. Təbii ocağın özünün tərkib hissələri var. Bunlardan birincisi davamlı qeyri-sağlam ərazi, ikincisi müvəqqəti yoluxmuş ərazi, üçüncü sağlam ərazi. Bizi əsas narahat edən, qeyd etdiyim, əlbət ki, davamlı qeyri-sağlam ərazidir. Çünki əgər davamlı qeyri-sağlam adından görüldüyü kimi, burada biz istənilən zaman kəsiyində epizotik ocaqlarla təmas quracaq. Heyvanlar, insanlar və yoluxma riskinlə üzbəyüz dayanacaq. Bu, təbii haldır. İndi, təbii ki, mən sizə demişəm, bu infektik kursunun müddalarını sizə deyəndə o xəstəlik törədicilərinin orqanizma daxil olması o demək deyir ki, insan heyvan xəstələnəcəkdir. Əlbət ki, orqanizma daxil olan xəstəlik törədicilərinin sayı, onların xəstəlik törətmə qabiliyyəti, yəni virulentliyi, o patogenetik onun təsir effekti və ən əsası orqanizmin daxili mühiti, orqanizmin immunobioloji reaktivliyi, rezistentliyi yüksəksə də törədicilərin sayı virul etdiyi zəifcə də patoloji proses əlbət ki, lokalizasiya edə bilməz aidiyyatı olan orqanda, toxumada və s. Əgər xəstəlik törədicilərinin sayı çox, virul etdiyi yüksək, orqanizmanın bioloji reaktivliyi, immun statusu zəifcə də onda patoloji prosesin aidiyyatı olan orqanda, toxumada lokalizasiyası patoloji prosesin reallığı qaçılmaz olacaqdır. Mən sizin nəzər diqqətinizə çatdırım ki, təbii haldır. Epizotik ocaqların ayrı-ayrı kateqoriyaları var. Yadınıza saxlayırsınız ki, biz dedik ki, bayaqlarım mən dedim, daimi, əlbət ki, davamlı qeyri-sağlam ərazi epizotik ocağın nüvəsini təşkil edir. Təkamül prosesi nəticəsində yaranan ocaqlar var, hansı ki, bu ocaqların yaranmasında insan amilinin heç bir əhəmiyyətli rolu yoxdur. Sadəcə olaraq, əlbət ki, təkamül prosesi nəticəsində yaranıb bu ocaqlar. Bu ocaqlara biz deyəcəyik, autokton ocaqlar. Əgər elə bir ərazi varsa, qeyri-sağlam ərazi varsa da, autokton ocaq olan bir ərazi. Əlbət ki, bu ərazi insanların istifadəsində mövcud olaraq dayanıb. İnsanlar bu ərazidən mütəmadi istifadə edəcəkdir. Belə olan halda zaman-zaman qeyd etdiyim autokton ocaqların sayı azalacaq, insanların təsərrüfat fəaliyyəti ilə əlaqədar olaraq. Sayı azaldısa da yeni-yeni ocaqlar formalaşacaq, yeni-yeni ocaqlar əlbət ki, qeyd alınacaq, onda sayca azalacaq sayı və yeni epizotik ocaqlar qeyd alınacaq. İnsanların təsərrüfat fəaliyyəti ilə, əməli fəaliyyəti ilə yaranan ocaqlara biz deyəcəyik antropogen ocaqlar. İnfeksiyon xəstəliklərin baş verməsində, yayılmasında siz yaxşı bilirsiniz ki, vəhşi heyvanların, vəhşi təbiətin müstəsna rolu var. Təbii haldır. Əgər qeyri-sağlam ərazilərdə sinantrop heyvanlar, quşlar mövcuddursa da, bunlar miqrasiya eləyir. Bunların qabağını heç bir qüvvə kəsə bilməz. Təbii haldır. Bunlar miqrasiya eləyir sağlam ərazilərə. Gəlir və o xəstəlik törədicilərini müəyyən yollarla xarici mühitə atır. Yaxud da tutaq ki, hücum edir, tutaq ki, quduzluq xəstəliyinə tutulan vəhşi heyvandır. Gəlir, kənd sərbət heyvanlarına yaxud da insana hücum edir. Təbii haldır. Əlbət ki, xəstəliyin o törədicisini ötürür o sağlam, həssas orqanizma. Xəstəlik yaxud da xəstəlik törədicisini salivasiya ilə, ağız suyundan, o ağız suyu sekresiyasından intensiv olaraq xarici mühitə ifraz edir. Vəhşi, o təbiət, dediyim kimi, vəhşi heyvanlar, vəhşi quşlar və s. Təbii haldır.
Ərazi ətraf mühit çeklənir, heyvana xidmət əşyaları çeklənir, yem nümunəsi çeklənir, su mənbələri çeklənir, yeni-yeni epizodik ocaqlar qeyd alınır. Əlbəttə ki, biz belə ocaqlara deyəcəyik, sinantrop ocaqlar. Mən sizin nəzər diqqətinizə çatdırım ki, əgər ərazidə hər hansı bir inzibati ərazi vahidində tutaq ki, bir heyvandarlıq kompleksi var. Əlbəttə ki, o heyvandarlıq kompleksində mövcud olan heyvanların baş sayı bəllidir. Xəstəlik halı qeyd alınır. Və bu xəstəlik halı xəstəlik törədicisinin potensial daşıyıcısıdır, onun rezervuarıdır. Və xəstəlik törədicisini müəyyən yollarla xarici mühitə atır, indi deyəcəm, təbii haldır və başqa heyvanların yoluxmasına real zəmin yaranır. Belə olan halda biz deyəcəyik, əlbəttə ki, yeni-yeni ocaqlar əmələ gəlirsə də, təkrarlanan epizodik ocaqlar, təbii haldır. Yaxud da müəyyən zaman kəsiyində epizodiyə əleyhi tədbirlər planı mütəmadi olaraq həyata keçirilir. O mövcud xəstəliyə tutulan heyvanların baş sayı azalır, sağalır. Onda sönmüş ocaqlar haqqında biz öz fikir mülahizələrimizi irəli sürəcəyik. Bir sözlə, epizodik prosesin təbii haldır. Bir aldakı dedik, infeksiyon xəstəliklərin baş verməsi, inkişaf dinamikası, yayılma dinamikası və ləğvi məsələləri. Biz əlbəttə ki, bu məsələləri gündəmə gətirəndə, bunların epizodik prosesin xüsusiyyətlərini öyrənməyə doğru addım atanda biz epizotoloji müayinələrdən istifadə etməliyik. Təbii halda bu infeksiyanın mənbəyi, infeksiyanın rezervuarı, epizodik olacaq, davamlı qeyri-sağlam ərazi, yaxud müvəqqəti yoluxmuş ərazi, yaxud da sağlam ərazi. Bunların hamısı arıya, ərsiyə gəlir, real qərar verilir epizotoloji müayinələrin əsasında. Yadda saxlayırsınız ki, epizotoloji müayinələri həyata keçirməkdən ötəri bir çox üsullar mövcuddur. Bu üsulların sırasında birinci, yadda saxlayırsınız ki, adlanır müqayisəvi tarixi üsul. İkinci üsula biz deyirik müqayisəli coğrafi üsul. Üçüncü üsula deyirik epizotoloji eksperimental üsulu. Ən əsası budur. İndi bunları biz analiz edəyək xarakterik olaraq. Əlbəttə ki, mən birinci dedim ki, epizotoloji müayinələri həyata keçirmək üçün istifadə etdiyimiz birinci üsul adlanır bir epizotoloq kimi. Biz bunu reallaşdırmalıyıq, bu üsulun köməkli ilə araşdırma aparmalıyıq və yekun nəticə hasıl olub, onu biz təqdim eləməliyik aidiyyatı olan quruma, yaxud da aidiyyatı olan tutaq ki, struktur, bölməyə və s. Müqayisəli tarixi üsulun mahiyyəti nədən ibarətdir? Bu, əlbəttə ki, tarixə söykənir adından göründüyü kimi neçə illər keçmiş tarixlərə istinad edir. Bu üsulun köməkli ilə biz nələrə nail olduq, araşdırmalar nəticəsində nələri müəyyən edirik? Əlbəttə ki, qeyri-sağlam məntəqələri, qeyri-sağlam məntəqələrin sayını, epizotik ocaqları, letallıq göstəricisini, xəstələnmə indeksini, qeyri-sağlamlıq, indi deyəcəm, göstəricisini və s. bunları İnfeksiyon xəstəliklərin baş vermə səbəblərini, biz o müqayisəli tarixi üsulun köməkli ilə infeksiyon xəstəliklərin nazoloji strukturunu indi deyəcəm müəyyənləşdiririk və s. Çox yüksək dəyərə malik olan epizotoloji müayinə üsullarından biri olaraq. İkincisi, mən dedim ki, müqayisəvi coğrafi üsuldur. Bu üsul vasitəsilə biz müxtəlif coğrafi landşaflarda, müxtəlif coğrafi ərazilərdə, məsələn, tutaq ki, dağlıq, dağətəyi, aran zonalarında, yaxud da deyək ki, o cümlədən bizim ölkə ərazisinin şimal-cənub, şimal-qərb bölgələrində, şərq-qərb bölgələrində infeksiyon xəstəlik baş vermə səbəbləri, özünü göstərmə xüsusiyyətlərini biz müəyyənləşdiririk və bu üsulun köməkliyinlə biz ayrı-ayrı epizotik ocaqları müəyyən edirik və bu kartografiya üzərində işlənilir. Bu üsula istinadən biz təbii halda, indi düzdür, epizotik xəritənin tərtibatı biz tərtib edəndə kompleks kontekstdən yanaşacaq. O cümlədən əsas ana xəttə müqayisəvi coğrafi üsul vasitəsilə həyata keçirilən araşdırmalardır. Bu üsulun köməkliyində təkrar deyirəm ki, biz təbii halda aidiyyatı olan deyək ki, rayonun, yaxud da deyək ki, bölgənin, yaxud da deyək ki, ölkənin, yaxud da diyar hər hansı bir tutaq ki, beynəlxalq epizotik büronun Ümumdünya Heyvan Sağlamlığı Təşkilatı belə bir təşkilatlar var, onların işidir. Sadəcə olaraq, yer kürəsinin özünün epizotik xəritəsi var. Əlbəttə ki, yadda saxlayırsınız ki, o cümlədən bizim müstəqil respublikamızın özünün özünə məxsus xarakterik coğrafi
xəritədir bu, təbii haldır. Ölkə ərazisində görürsünüzmü? Burada epizodik ocaqlar qeyd olunan ərazilər var. Epizodik xəritə. Epizodik xəritəni biz tutanda təkrar deyirəm ki, epizotoloji müayinə metodları, bəlkə epizotoloji müayinələrin əsasında biz qeydə alırıq. Şuşaq ki, deyək ki, Geranbay rayonunun özünün inzibati ərazi vahidi var. Dəlməmmətli qəsəbə. Üç baş heyvanda, iri buynuzlu heyvanlarda, malqarada, bruçuliozu alırdık. Təbii haldır. Bu bizim Respublikamızın coğrafi xəritəsində, Geranbay rayonunun ərazisində, o dediyim inzibati yaşayış massivində təbii ki, qeydə alınır şərti işarə ilə. Altta yazırıq ki, Geranbay rayonu misal üçün Dəlməmmətli qəsəbəsi, bruçulioz tarixini qeyd edirik ki, bu epizodik ocaq, yəni filanıncı ildə belə bir ocaq aşkarlanıbdır. Yəni bu təhlükə riskidir. Hər bir ölkənin, yenə deyirəm, özünə məxsus epizodik xəritəsi var. Epizotoloji müayinələrin sırasında çox özdə əhəmiyyətli bir müayinədir. Epizotoloji eksperimentdir. Epizotoloji eksperiment 4 qrupdan ibarətdir. Birinci, biz epizotoloji eksperimentin köməkliyinlə aidiyyatı olan infeksiyon xəstəliyin törədisini müəyyənləşdiririk, təbii haldır. İnfeksiyanın mənbəyini müəyyənləşdiririk, əlbəttə ki, infeksiya törədisinin ehtiyat mənbəyini müəyyənləşdiririk, infeksiyon xəstəlik törədicilərinin orqanizmada lokalizasiya yerini müəyyənləşdiririk, təbii haldır, infeksiyon xəstəlik törədicilərinin xəstəliyə tutulmuş fərdlərdən hansı yolla xarici mühitə atılmasını müəyyənləşdiririk. Bütövlükdə diaqnostika metodlarının iqtisadi baxımından səmərə verən bir modelini işləyib hazırlayıb, onu biz təqdim edirik. Əsaslı olaraq, elmi əsaslarla, təbii ki, bu laboratoriya şəraitində reallaşır. İkinci qrup, epizotoloji eksperimentin ikinci qrupunda atılacaq addımlar nədən ibarətdir? Təbii haldır ki, bayaqlarım mən dedim, epizotik prosesin əlbəttə ki, reallaşmasında keçirilmiş müstəsna rola malikdir. Mən sizə nəzər diqqətsə çatdırım ki, keçirici faktorlar cansız və canlı obyektlər. Cansız obyektlər deyəndə, məsələn, heyvana xidmət əşyaları, infeksiyon xəstəlik törədicilərinin ötürücü faktoru kimi, keçirici faktorlar kimi çox ciddi narahatçılıq yaradır. Eyni zamanda yem nümunəsi, su nümunəsi, təbii haldır, keçirici faktor qismində bizi narahat edir cansız obyekt olaraq. Ancaq eyni zamanda canlı obyektlər, keçirici obyekt qismində bizi narahat edir. Hansılardır? Ektoparazitlər. Əlbəttə ki, eyni zamanda biz deyirik buğmayaqlılar bütövlükdə, antropodalar. Təbii ki, həşəratlar, ağcaqanaddır, göyündür, milçəkdir və s. Ektoparazitlər, bitlərdir, birələrdir. İnfeksiyon xəstəliklərinin, törədicilərinin nəql olunmasında aparıcı rol oynayır. Xəstə heyvandan sağlam heyvanlara ötürülməsində. İnfeksiya mənbəyindən, epizotik ocaqdan əlbəttə ki, sağlam həssas orqanizma həmin xəstəlik törədicilərinin ötürülməsində əhəmiyyətli rol oynayır. Bunları müəyyənləşdirmək bizim üçün çox vacib məsələdir. Təbii haldır. Biz xəstəlik törədicilərinin keçirici faktorlarını epizotoloji eksperimentin ikinci qrupunda, ikinci mərhələdə bu məsələləri araşdırırıq. Sizə nəzər diqqətsə çatdırıram ki, eyni zamanda bu metodla, üzr istəyirəm, bu qrupda həyata keçiriləcək araşdırma tədbirləri sırasında xəstəlik törədicilərinin xarici mühitdə yaşama müddəti. Bu çox vacib məsələdir. Siz yaxşı bilirsiniz ki, mən keçən mühazirədə mikrobiologiya kursunla əlaqəli olaraq bu balıqçılıq təsərrüfatı işi, eyni zamanda zootexnik ixtisasları üzrə təhsil alan ikinci kurs tələbələrinə onları nəzər dedim ki, əlbəttə ki, mikroorqanizmlərin ekologiyası adı altında fikirlərimi söyləyəndə xəstəlik törədicilərinin, o cümlədən bizi narahat edən əsas patogen mikrofloradır. Təbii haldır ki, xarici mühitdə onların yaşama müddəti var. Elə xəstəlik törədicilərləri var ki, siz yaxşı bilirsiniz ki, keçmiş kurslardan deyək ki, qara yara törədicisi spor formasında torpaqda 10 illərindən yaşama qabiliyyətini saxlayır anabios halda. Elə xəstəlik törədicilərləri var ki, 2 il, 3 il, 5 il məsələn patogen anaeroblar. Bunu sizə demişəm mən, Clostridium perfringensi, septicumu, oedematensi, təbii haldır, bunu dəfələrlə sanamışıq. Tetanisi, botulinumu və s. spor əmələ gətirən mikroorqanizmlərdir. 10 ilə qədər yaşama qabiliyyətini saxlayır. Bu bizim üçün çox vacibdir. Eksperimentlər vasitəsilə biz
Laboratoriya şəraitində aidiyyatı olan xəstəlik törəcilərinin fiziki kimyəvi amillərin təsirinə davamlılığını müəyyən edirik. Epizotoloji eksperimentin üçüncü qrupda biz hansı araşdırmaları aparırıq? Üçüncü, belə deyək, müstəvidən yanaşanda biz yaxşı bilirik, müxtəlif növ heyvanlar var, o heyvanların cins tərkibi var, növ tərkibi var, təbii haldır, onların yaşı var və s. İnfeksiyon xəstəliklərə ayrı-ayrı növ, aidiyyatı olan infeksiyon xəstəliyə, yaxud da xəstəliklərə ayrı-ayrı növ heyvanların əlbəttə ki, həssaslığı, ayrı-ayrı yaş qrupunda olan heyvanların həssaslığı, ayrı-ayrı fizioloji, bioloji statusda olan zaman, deyək, boğazlıq devrini yaşayır, onların infeksiyon xəstəliyə həssaslığı məsələləri təbii haldır, araşdırılır bu dediyim üçüncü müstəvidən epizotoloji eksperiment məsələsinə aydınlıq gətirəndə. Dördüncü məsələ isə bizim üçün ən maraqlı olan, biz baytar həkimləri o cümlədən həmişə deyirik ki, bizim şücayətimiz, bizim qəhrəmanlığımız onda olacaq ki, biz onda böyük məmnuniyyətlə qarşı tərəfin üzünə dik baxacaq ki, infeksiyon xəstəliklərə qarşı qoruyucu vasitələri, bütövlükdə yoluxucu xəstəliklərə qarşı qoruyucu vasitələri zamanında biz tədbiq eləmişik, real ola biləcək təhlükə bizdən kənarlaşıbdır. Profilaktika tədbirləri, infeksiyon xəstəliklərin diagnostikası, profilaktikası, müalicəsi kompleks üsulla həyata keçirilir. Bu sizə bəllidir, bunu demişik keçmiş kurslarda, o akademik saatlarda bizim təmasımız olanda ki, siz yaxşı bilirsiniz ki, o cümlədən bizim üçün ən əsas, ən vacib məsələ, əsas bizim vəzifə borcumuzdur. İnfeksiyon xəstəliklərə qarşı qoruyucu vasitələri zamanında işləyib həyata keçirmək lazımdır. Yəni, baytarlıq sanitariya tədbirləri planı, baytarlıq sanitariya tədbirləri kompleksi işlənməlidir, hazırlanmalıdır və zamanında o həyata keçirilməlidir ki, o yenə deyirəm ki, o real ola biləcək təhlükə bizdən soğursun. O xəstəlik əlbəttə ki, bizimlə olmasın, o xəstəlik heyvanları, quşları yoluxdurmasın və s. Bu dördüncü müstəvidən yanaşanda epizotoloji eksperiment məsələlərini o gündəmə gətirəndə təbii ki, dördüncü bu eksperimentlərin köməkliyi ilə aidiyyatı olan immunoprofilaktika vasitələrinin təbii haldır, immunogenlik xüsusiyyətini, reaktogenlik xüsusiyyətini gündəmə gətiririk. Yaxud da deyək ki, xəstəliklərin müalicəsində istifadə olunan terapiya vasitələrinin əlbəttə ki, o xəstəlik törəcilərinə qarşı göstərdiyi təsir effekti, təsir diapazonu, ona öldürücü təsirdirmi, yaxud da onun inkişafını dayandıracaq təsirdirmi, bakteriyosit, bakteriyostatik, bəlkə heç ona təsir göstərmir. Yəni bu məsələləri biz epizotoloji eksperiment məsələlərində gündəmə gətiririk. Təbii aldı, mən sizin nəzər diqqətinizə çatdırım ki, biz əlbəttə ki, bir aldakı deyirik, epizotik proses, infeksiyon xəstəliklərin təbii ocaqlığı, əlbəttə ki, mən sizin nəzər diqqətinizə çatdırıram ki, epizotik prosesin özünün özəlliyi var. Epizotik prosesin özünün özünə məxsus intensivlik göstəriciləri var. Epizotik prosesin intensivlik göstəricilərindən birisi mən sizin nəzər diqqətinizə çatdırım ki, təbii haldır. Hər hansı təsərrüfatda, hər hansı bölgədə, regionda, ölkədə qeydə alınan cəmi infeksiyon xəstəliklərinin sırasında hər hansı bir infeksiyon xəstəliyin xüsusi çəkisi, yəni epizotik prosesin intensivlik göstəricilərindən birisidir bu. İkincisi, əlbəttə ki, qeyri-sağlamlıq göstəricisi. Qeyri-sağlamlıq göstəricisini mən deyəcəm onları necə müəyyən eləmək lazımdır. Xəstələnmə indeksi, letallıq göstəricisi, bunlar epizotik prosesin intensivlik göstəricilərindən göstəriciləri olaraq bizim nəzər diqqətimizdə olmalıdır hər zaman. Mən sizə nəzər diqqətinizə çatdırım ki, birincisi deyirəm ki, indi bunlara mən aydınlıq gətirəcəm. Necə müəyyən eləmək lazımdır, necə aydınlıq gətirmək lazımdır. Nəzər diqqətinizə çatdırıram ki, epizotik prosesin intensivlik göstəricilərinə təsir göstərən bir çox faktorlar var. O cümlədən təbii, o cümlədən iqtisadi, sosial faktorlar, əlbəttə ki, ekoloji faktorlar, o cümlədən təbii bunun içində gedir və eyni zamanda infeksiyon xəstəliklərin yoluxma xarakteri, epizotik prosesin intensivlik göstəricilərinə təsir edən ən mühüm məsələlərdən biridir. Yer gəlmişkən, mən sizin nəzərinizə çatdırım ki, infeksiyon xəstəliklərin düzdür, təsnifat prinsipləri çoxdur. Əlbəttə ki, o cümlədən beynəlxalq epizotik büronun özünün təsnifat prinsipləri var. İndi biz demişik, yenə deyəcəyik, A, B, C kateqoriyasına aid olan infeksiyon xəstəliklər. Ancaq intensivlik göstəricilərinə təsir göstərən əsas xüsusiyyət
yoluxma xarakterine göre infeksiyon hastalıkların reallığıdır, mövcudluğudur. Yazıda saxlayırsınız ki, yoluxma xarakterine göre infeksiyon hastalıklar 6 grupdur. Bunlardan birincisine deyirik anfeksiyonozonozlar, ikincisine deyirik antropozonozlar, üçüncüsüne deyirik zoantropozonozlar, zoantropozonozlar, dördüncüsüne deyirik saprozonozlar, beşincisine deyirik siklozonozlar, altıncısına deyirik metazonozlar. İndi bunları mən kısa karakterik olarak sizin nəzər diqqətinizə çatdırım. Ədəbiyyatlarda var, geniş verilibdir, yazılıbdır, biz də təqdim eləmişik, əlinizdə materiallar var. Sizin əlbəttə ki, mütləq gündəmə gətirməliyik. Anfeksiyonoz zoonozlar bir halda ki, deyirik ki, epizotik prosesin intensivlik göstəricilərinə təsir göstərir. Təbii halda bu hansı qəbildən olan infeksiyon xəstəliklərdir? Heyvanlardan heyvanlara, insanlardan insanlara, heyvanlardan insanlara və insanlardan heyvanlara keçən infeksiyon xəstəliklərə. Biz deyirik anfeksiyonoz zoonozlar. Heyvanlardan heyvanlara, heyvanlardan insanlara keçən infeksiyon xəstəliklərə biz deyirik antropozoonozlar. Belə xəstəliklərin sayı infeksiyon 50-yə yaxındır. Sizə təqdim eləmişik, bir dəstliyimiz də çıxıbdı. İnsanların bu xəstəliklərlə yoluxma mənbəyi, yoluxma yolu insanlarda həmən o heyvan xəstəliklərinə tutulmuş insanlarda xarakterik olan əlamətlərin üzə çıxması, hansı əlamətlər meydana çıxır insanlarda və necə eləyək ki, insanlar yoluxmasın. Bizim üçün yenə deyirəm ki, ən əsas vacib amil insan amilidir. İnsanların sağlamlığı çox zaman baytar həkimlərinin gündəlik əməli fəaliyyətindən asılı olur. Əgər baytar həkimləri doğrudan da öz sənətini sevirsə də, bilirsə də, bu çox bir mükəmməl bir biliyə, elmi biliklərə və təcrübəyə sahibdirsə, onda əlbət ki, bu ayıq-sayıqdır. Bu heyvanların xəstələnməsinin qarşısında sədd olacaq. Heyvanlar xəstələnmədisə də biz o cümlədən ekoloji təmiz heyvan mənşəli ərzaq məhsullarının istehsalına nail olacağıq. Mən çox şadam ki, böyük qürur hissindən deyirəm ki, bizim müstəqil respublikamızda o cümlədən sağlam baytar həkimləri ordusu formalaşmaqdadır. Dövlətimizin, prezidentimizin böyük dəstəyinlə, əlbəttə ki, çox gözəl baytar həkimlərimiz var. Bölgələrdə fəaliyyət göstərirlər. Ayrı-ayrı struktur, əlbəttə ki, sektorlarda fəaliyyət göstərirlər. Bu, o cümlədən bir mütəxəssis kimi, bir müəllim kimi, ziyalı kimi, bu sahə üzrə bir peşəkar bir mütəxəssis kimi məni çox sevindirir. Əlbəttə ki, bu çox vacibdir. Yazıda saxlayırsınız ki, üçüncü qrupa aid olan xəstəliklər zoantropozonozlardır. Bunlar bu qəbildən olan xəstəliklər insandan insana keçir, insandan heyvana keçir. Məsələn, insanın vərəmi quşa da keçir, heyvana da keçir. Eyni zamanda mən dedim ki, saprozoonozlar. Saprozoonozlar hansı qəbildən olan infeksiyon xəstəliklərdir ki, hansı ki, epizotik prosesin intensivlik göstəricilərinə təsir göstərir. Vəhşi heyvanlar arasında müşahidə edilərək, xəstəlik törədicisinin vəhşi heyvanlardan ətraf mühitə əraziyə sirayət etməsi və nəticədə kənd təsərrüfatı heyvanlarının, o cümlədən insanların yoluxması ilə özünü təcəssüm etdirən infeksiyon xəstəliklərə biz deyirik saprozoonozlar. Eyni zamanda mən dedim siklozoonozlar var. Xəstəliklər hər hansı bir növ kənd təsərrüfatı heyvanından başqa bir növ kənd təsərrüfatı heyvanına sirayət edərək həmin digər növ kənd təsərrüfatı heyvanından insana sirayət edirsə, onda bu qrup bu qəbildən olan infeksiyon xəstəliklərə biz deyəcəyik, təbii aldı, siklozoonozlar. Məsələn, tutaq ki, qara malın brusilyozu qoyuna keçir, davarlara, təbii aldı. Donuzların brusilyozu qoyunlara keçir, təbii aldı. Ayrı-ayrı, əlbəttə ki, qara yara, üzr istəyirəm, brusellalar, patogen brusellaların 10 tipi var. Biz bildiyimiz hələ indi deyirlər 12-dir. Təbii aldı və o donuz tipi də, eyni zamanda o melitensis, qoyun keçi tipi də insan üçün, insan sağlamlığı üçün çox təhlükəlidir. Yaxud bayaqlarım mən dedim o saprozoonozları deyəndə, məsələn, quduzluğun özü təbii aldı. Kənd sərvət heyvanlarına oradan insanlara sirayət edə bilər. Biz deyirik ki, o cümlədən var metazoonozlar. Metazoonozları xarakterizə edən, bu qəbildən olan xəstəlikləri xarakterizə edən əsas xüsusiyyətlər nədən ibarətdir? Təbii halda infeksiyon xəstəliklərin törədicilərinin nəql olunmasında bayaqların mən dedim, ektoparazitlər, buğum ayaqlılar, bunlara biz deyirik antropodalar, aparıcı rol oynayır, narahatçılıq yaradır. İnfeksiyon xəstəlik törədicilərinin, bir sözlə heyvan xəstəliklərinin, ya yaxud da deyək ki, infeksiya mənbəyindən, belə deyək, infeksiyanın rezervuarından, xəstəlik törədicilərinin, epizotik ocaqdan, xəstəlik törədicilərinin, infeksiyon xəstəlik törədicilərinin, antropodlar vasitəsilə
heyvanlara ve insanlara ötürülmesi ile özünü təcəssüm etdirən grup infeksiyon xəstəliklere biz deyirik, təbii haldır, metazoonozlar. Bir de var sapronozlar, saprozoonozlar ayrı ben dedim size. Bir de var sapronozlar, sapronozlar. Bunlar ne ile karakterize olunur? Yazıda saxlayırsınız ki, xəstəliklerin törədicisinin daşıyıcıları təbii haldır. Müəyyən yollarla xəstəlik törədicilerini orqanizmadan xarici mühitə atır. Bayaqların, mən dedim, ərazi, ətraf mühit çirklənir. Xəstəlik törədicisini daşıyan fərdin orqanizmasında xəstəlik törədicisi zaman-zaman həndəsi silsilə ilə artır, çoxalır. Hematogen, limfogen və neyrogen yol, üç yolun birindən zaman-zaman bütün üzvlər və üzvlər sisteminə nəql olunur və müəyyən yollarla xarici mühitə atılır. Və xarici mühitə atılan patogen mikroorqanizma xarici mühitdə məskunlaşaraq orada artıb çoxalma imkanı qazanır, əlverişli mühit şəraitinə düşür və oradan həmən o düşdüyü mühitdən, o artıb çoxaldığı mühitdən inkişaf edərək artıb çoxaldı və oradan bir yeni epizotik ocaq əmələ gəldi, oradan həssas orqanizmlərə sirayət elədi və insanlar, heyvanlar yoluxdu. Yeri gəlmişkən deyim ki, əgər xəstəlik törədicisini xəstəliyə tutulmuş fərdlərdən biz ayırdıq, eyni zamanda həmin xəstəliyin törədicisi həmin heyvan saxlanılmış ərazidə hər hansı bir mühitdə aşkarlandı. Biz belə mikroorqanizmlərə deyirik ubikvar mikroorqanizmlər. Bu ubikvar mikroorqanizmlər dediyim kimi sapronozlardır. Bu epizotik prosesin intensivlik göstəricilərinin reallaşmasında əhəmiyyətli rol oynayır. Mən sizə nəzər diqqətinizə çatdırım ki, bayaqlarım mən dedim epizotik prosesin intensivlik göstəriciləri var. Bunlardan birincisinə mən dedim ki, hər hansı bir infeksiyon xəstəliyin təsərrüfatda mövcud olan digər infeksiyon xəstəliklərin sırasındakı xüsusi çəkisidir. Bunu biz müəyyən eləməkdən ötəri yeri gəlmişkən deyim ki, infeksiyon xəstəliklərin nazoloji strukturunun, burada göstərilir diagramda, nazoloji strukturunun müəyyənləşdirilməsində bu dediyim üsulun, bu metodla, bu düsturla açıqlamanın xüsusi rolu var. X bərabərdir. Biz, yəni, hər hansı bir infeksiyon xəstəliyin, əlbəttə ki, xüsusi çəkisini mövcud olan cəmi infeksiyon xəstəliklərinin sırasında xüsusi çəkisini müəyyən eləməkdən ötəri təbii haldır. Həmin xəstəliyə görə qeyri-sağlam məntəqələrin sayı, qeyri-sağlam məntəqələrin sayı vururuq 100-ə, bölürük ümumi infeksiyon xəstəliklərə görə qeyri-sağlam məntəqələrin sayına, qeyri-sağlam məntəqələrin sayına. Bax, indi təsəvvür edin, tutaq ki, bruselyoza görə, belə deyək, mövcud olan məntəqələrin sayı 5-dir. Bunu vururuq 100-ə, bölürük təsərrüfat edək ki, bruselyozdan başqa nekrobakterioz var, çiçək var, misal üçün deyirəm, qara yara var, belə bölgədə, ərazidə, hər hansı bir deyək ki, rayonun, bölgənin, regionun inzibati ərazi vahidində. Tutaq ki, cəmi yolxucu infeksiyon xəstəliklər, yolxucu xəstəliklərin böyük bir qrubu təbiidir. Həmən o pütövlükdə, o dediyim bir çox xəstəliklərə görə qeyri-sağlam məntəqələrin sayı tutaq ki, 10-dur. Bunu vururuq, 500-ü bölürük ona. Bərabərd 50. Deməli, bruselyoz xəstəliyinin cəmi infeksiyon xəstəliklərin sırasında xüsusi çəkisi 50-yə bərabərdir. Mən sizə nəzər diqqətinizə çatdırım ki, ikincisi mən dedim ki, biz dedik ki, epizotik prosesin intensivlik göstəricilərindən biri də əlbəttə ki, qeyri-sağlamlıq göstəricisidir. Qeyri-sağlamlıq göstəricisi deyəndə biz nəyi nəzərdə tuturuq? Əlbəttə ki, hər hansı bir xəstəliyə görə qeyri-sağlam məntəqələrin sayını, ümumi yaşayış məntəqələrinin sayına böləcək 100-ə vurandan sonra x bərabərdir burada. Əlbəttə ki, qeyri-sağlamlıq göstəricisini müəyyən eləməkdən ötəri biz, təkrar deyirəm, xəstəliklərə görə qeyri-sağlam məntəqələrin sayını, qeyri-sağlam məntəqələrin sayını vururuq 100-ə, bölürük ümumi yaşayış məntəqələrinin sayına. Bu da deyək ki, ümumi yaşayış məntəqələrinin sayına. Rəqəmləri yerinə qoyub hesablayırıq. Eyni zamanda mən dedim ki, əlbəttə ki, epizotik prosesin intensivlik göstəricilərindən birisi də adlanır xəstəlik indeksi. Xəstəlik indeksini necə hesablayırıq? Xəstəlik indeksini hesablamaqdan ötəri, hər hansı təsərrüfatda bir il ərzində qeydə alınmış xəstə heyvanların sayını o bir il ərzində həmən təsərrüfatda mövcud olan heyvanların orta sayına. Təbii ki, biz müəyyənləşdirdik ki, təsərrüfatda hər hansı bir xəstəliyə görə, əlbəttə ki,
o xəstəliyi keçən o xəstəliyi xəstəlik qeydə alınan heyvanların sayıdır, ümumi sayıdır. Tutaq ki 50-dir. Onu vururuq 100-ə yaxud 1000-ə yaxud 10.000-ə. Bölürük bir il ərzində ümumi heyvanların sayını. İndi onlar o bir il ərzində 12 ayın ərzində təsərrüfata bir 500 heyvan girib 600-ü çıxıb və s. Orta rəqəm təbii ki, deyək ki, 3 dəfə giriş çıxış varsa da onu topluyuruq və nəticədə 3-ə bölürük, deyirik ki, orta say budur. Deməli, təkrar deyirəm, bir il ərzində xəstələnmiş heyvanların sayını vurduq 100-ə, yaxud 1000-ə, yaxud 10.000-ə böldük, təbii haldır, bir ildə təsərrüfatda mövcud olan heyvanların orta sayını. Epizotik prosesin intensivlik göstəricilərindən biri də letallıqdır, yəni ölümdür. Bayaqlarım mən dedim, infeksiyon xəstəliklər üçün xarakterik olan ən mühüm o xarakterik xüsusiyyətlərdən biri infeksiyon xəstəliklər zamanı kütləvi tələfatın baş verməsidir. Bunu necə müəyyənləşdiririk? Letallıq göstəricisini. Hər hansı bir xəstəlikdən ölmüş heyvanın sayını x bərabərdir, letallıq göstəricisi. Hər hansı bir xəstəlikdən ölən heyvanların sayını vururuq 100-ə, bölürük cəmi o xəstəliyə tutulan heyvanların sayına 50, deyək ki. Tutaq ki, 50 baş heyvan anaerob enterotoksemiya tutulur, misal üçün deyirəm, bunlardan 10-u ölüb, onda 10-u vururuq 100-ə, bölürük 50-yə, bərabərdir. Təbii haldı 1000 bölək 50-yə, bərabərdir 20. Deməli, letallıq göstəricisi dediyim düsturla hesablanır. Bax, bunları gündəmə gətirmək nəyə görə lazımdır? Biz təbii ki, mütəxəssislər ordusu olaraq, mütəxəssis olaraq, əlbəttə ki, biz ayıq sahib olmalıyıq. Elə eləməliyik ki, bu epizotik proses baş verməsin. İnfeksiyon xəstəliklər haradansa da qaynaqlanmasın. Əgər qaynaqlandısa da onda təbii haldır. Qeyri-sağlam məntəqələr aşkarlanacaq. Əlbəttə ki, biz kütləvi yoluxma, bunun fonunda kütləvi tələfat və s. iqtisadi tənəzzül, sosial problemlər, bunlar hamısı mən sizin nəzər diqqətinizə çatdırım ki, bizim üçün çox önəmli bir mütəxəssis olaraq, bir gələcək baytar həkimləri olaraq, əziz tələbələr, sizin həmişə gündəlik həyatı fəaliyyətinizdə, gündəlik o fəaliyyət sferanızda rastlaşdığınız məsələlər olacaq. Ona görə bu məsələlərə siz aydınlıq gətirməyə bacarmalısınız və əlbəttə ki, epizotik prosesin intensivlik göstəricisinə təsir göstərən faktorları siz müəyyən eləməlisiniz. Yadda saxlayırsınız ki, bayaqlarım mən dedim, epizotik prosesin intensivlik göstəricilərinin əgər gündəmə gətirilməsi realdırsa da, biz bu məsələlərin çözülməsində epizotologiyanın qanunlarına istinad edəcəyik. O cümlədən epizotologiyanın kateqoriyalarına. Epizotologiyanın qanunları hansılardır? Birinci, infeksiya törədicinin mənbəyi haqqında qanun. Bayaqlarım dedim, mənbə nə olan şeydir? İkincisi, xəstəlik törədicilərinin lokalizasiyası, orqanizmadan ayrılma yolları və həssas orqanizma təsir mexanizmi, verilmə mexanizmi haqqındakı qanun. Birinci, ikinci akademik satdı, mən bunlar haqqında sizə məlumat vermişəm, əsasən. Üçüncü qanun epizotik prosesin hərəkət verici gücü haqqında. Bayaqlarım mən dedim, epizotik prosesin hərəkət verici gücünü stimul edir təbii və sosial-iqtisadi faktorlar. Epizotik prosesin ikinci hərəkət verici gücü haqqında qanun. Sonraki qanun infeksiyon xəstəliklərin epizotoloji xüsusiyyətlərinin dəyişməsi haqqında qanun. Təbii ocağın varlığı, fəallaşması, şəraiti haqqındakı qanun. Epizotiya əleyhi tədbirlər planının aparılması prinsipləri haqqındakı qanun. Bu müddaları biz zaman-zaman biz izah eləmişik, izah eləyirik və izah eləməkdə davam eləyəcəyik. Bunun üçün gələk real şərait yarana akademik saatlar olar. Biz qarşılıqlı münasibətdə olaraq bu məsələlərin hər birini bir daha yenidən elmi əsaslarla aydınlıq gətirək. Epizotologiyanın kateqoriyalarını hansılara aiddir? Burada qeyd olunur, infeksiya, infeksiyon proses, sizə mən o qabaqçı akademik saatlarda demişdim, infeksiya var, infeksiyon proses var, infeksiyon xəstəlik var. İnfeksiyon, əlbəttə ki, xəstəlik haradansa da qaynaqlanır. Biz deyirik ki, biz istəsək də izolyasiya şəraitində yaşaya bilmərik. Təbii haldır, xarici mühit, ekosistem, mikro aləm, makro aləm. Patogen dili törədici, ona həssas olan makro orqanizma. Bu qaçılmazdır.
Biz karşılıklı münasibette hayat faaliyetimizi devam ettiririk. Tekrarçılık çıkmasın. Bu elbet ki gündemde olduğuna göre deyirəm. Xarici mühitin elverişli şəraitinde patogen mikroorganizma ile ona həssas olan makroorganizma arasındaki karşılıklı münasibetten ileri gelen bir bioloji stadadır, infeksiya. İnfeksiyon proses nədir? Karşılıklı münasibette olan elbet ki mikrob ceyləsi məni yoluxdurmağa hazırdır, mən yoluxmağa hazıram. Bunun için ne lazımdır? Həmin xəstəliyin törədicisi müəyyən bir yolla mənim orqanizmama daxil olmalıdır. Bunu keçən akademik saatte sizə dedim. Xəstəlik törədicilərinin orqanizma daxil olduğu yerə biz deyirik infeksiyanın giriş kapısı, aerogen yol, ona görə infeksiyaları, infeksiyon xəstəlikləri biz təsnif elədik, ayrı-ayrı qruplara böldük. Aerogen yol, əgər daxil olursa, aerogen yoluna daxil olursa, aerogen infeksiyalar, alimentar qida faktoru ağız aparatından, alimentar infeksiyalar, kontakt infeksiyaları, təmas zamanı, əlbət ki, tamlığı pozulan toxuma vasitəsilə transmissiv infeksiyalar və s. sidik cinsiyyət aparatı vasitəsilə və s. eləcə də xəstəlik törədicilərinin orqanizmadan xarici olma yolları var, bunu bilirsiniz. Mən nəyə gətirirəm? Xəstəlik törədiciləri o infeksiya giriş kapısından orqanizma daxil olur və o dediyim üç ya limfogen ya neyrogen yol şundan biriyle gəlir ki intensiv artıq çoxalaraq daxili mühit orqanizmanın inkişafının və çoxalmasının işte bir mühit şəraitidir. Təbii aldı. Gəlir toxumada lokalizasiya edir. Orqana topluq həmin o əlverişli mühit şəraiti və gəlir genlik faktorları haqqında fikirlərimi açıqlamışam. O toxumanı zədəliyir. Toxumanın tamlığını pozur. Geri infeksiyon proses baş verdi. Xarici mühitin əlverişli şəraitinde patogen mikroorganizma ile ona həssas olan makroorganizma arasındaki karşılıklı münasibetten ileri gelen mürekkep biyoloji proses adlanır infeksiyon proses. Toxuma zədələndi demişik. Toxumanın tamlığı pozuldu. O normal funksiya icra edə bilməz. Normal biyoloji, fizyoloji statusu sahib çıxa bilməz. Bu mütləq bir funksional pozunluğunla özünü biruzə verəcək. Təbii aldı. Klinik olarak, simptomatik olarak o deyir görünən dağların dibinə bələdçi lazım deyil. Görürük ki bu artıq yüklənibdir. Müəyyən simptomlarla, əlamətlər kompleksi üzrədir. Deyirik ki infeksiyon xəstəlik patoloji prosesin, infeksiyon prosesin kliniki formasıdır. Təbii haldır. Mən sizin nəzər diqqətinizə çatdırdım mən xəstəlik törədiciləri. Ola bilər insanlar məsəl üçün deyirəm, tutaq ki deyirəm, deyək ki atların infeksiyon anemiyasına yoluxmur, qeyri həssasdır. Yaxud deyək ki insanlar konservat heyvanlarının bruselyozuna çox yüksək həssaslıq göstərir. Biz açıqlayacağıq gələcəkdə həssaslıq, qeyri həssaslıq. Epizotik proses, epizotik ocaq haqqında müəyyən müddəaları sizin nəzər diqqətinizə çatdırdım. Sporadiya, epizotiya, panzotiya haqqında fikirləri müəyyən məsələləri sizin diqqətinizə çatdırdım. Epizotiya əleyhinə tədbirlər təbii aldı. İnfeksiyon xəstəliklərinin baş verməməsi üçün bayaqlarım mən dedim, baytarlıq sanitariya tədbirləri kompleksi işlənməlidir, hazırlanmalıdır və zamanında həyata keçirilməlidir. Təbii ki, karantinlər qoyulmalıdır. Əlbət ki, ərazidə ətraf mühitdə dezinfeksiya işləri, dezinseksiya işləri, terasiya işləri qapatarlıq qanunu tələblərinə müvafiq olaraq həyata keçirilməlidir. Sonra kütləvi müayinələr, o heyvan sürüsü əlbət ki, müayinədən keçirilməlidir. Xəstə və xəstəliyə şübhələr ayrılmalıdır, çıxış edilməlidir, baytarlıq qanunu tələblərinə uyğun olaraq qərar verilməlidir, ola bilər sanitar kəsimə verdik, ola bilər qansız üsulla onu öldürmək, insineratorda utilizasiya xüsusi təyinatlı util qurğusunda onu utilizasiya eləmək, bunu zaman göstərər, o qərarı vermək və sağlam sürünü götürür. Biz immunizasiya eləmək, biz bunu, buna borçluyuq, ona görə epizotiya əleyhi tədbirlər planında çox vacibdir bunların kompleks profilaktika tədbirləri, üzr istəyirəm. Mən sizə nəzər diqqətinizə çatdırım ki, epizotiyaların dövrlüyü, infeksiyon xəstəliklərinin mövsülüyü, epizotiyanın mərhəliliyi və stasionarlığı. Bilirsinizmi? Əgər infeksiyon xəstəliklər hər hansı bir ərazidə mütəmadi olaraq, əgər təkrarlanırsa da, davamlı bir xarakter kəsb edirsə də, onda biz buna deyirik stasionarlıq. Yəni bu ildə, keçən ildə baş verib, bu ildə baş verdi, gələn ildə baş verəcək, ondan sonra da rast gəlir stasionarlıq. Xəstəliklər var ki, onlar mövsümü dinamika ilə özünü təcəssüm etdirir. Məsələn, tutaq ki, anaerob infeksiyalar. Bu, epizootologiyanın kateqoriyalarına aid olan məsələlərdir. Bu, vaxtımızın az olmasına görə fürsətdən istifadə edib, sizə bu məsələlərdə mən bir aydınlıq gətirməyi özümə boş bildim. Təbii haldır, mövsümü dinamika ilə, deyək ki, qara yara xəstəliyi düzdür, ilin əsas isti aylarında, eyni zamanda ilin istənilən aylarında, deyək ki, bruselyoz ilin istənilən aylarında, eyni zamanda məsələ nəzərinizə çatdırım, bu anaerob infeksiyalardan
analog enterotoksemiya, bradizot ancaq payız və yaz, payızın axırı, yazın əvvəli. Çünki torpaq infeksiyasıdır. Payızın axırları ərazidə, o örüşdə göyüt qutarır, heyvandır, otaraq sahəsindədir. Ot yoxdur, quruyuf, yaşayış yolunda mübarizə. Bu başlayır, o kökün, əlbəttə ki, ümidinə qalır, ot bitkilərinin kök sistemini tırnağınla eşəliyir, çıxardır. O patogen anaerob perfingensi, septikumu oradadır. O bitkinin, yenə deyirəm, kök sisteminden əlaqəli bir sektor orada. Bitkinin kök sistemini bu qəbul edəndə həmin anaerobu bu alimentar yoldan qəbul edir. Ya payızın axırı, ya da deyək ki, yazın əvvəli, xüsusilə yağmurlu illərdə, yağış çox yağan bir belə deyək, günlərdə, filanda bir mövsümdə, əgər o yaz belə başlayıbsa da, göy cücərdi, qoyundu, quzudu, davarlar. Əlbəttə ki, böyük məmuniyyətdən o dediyim sektora böyük məmuniyyətdən addım atır ki, o bəhrələnsin qida, yem nümunəsi, yem faktoru. O cücərdi ilə həmən o patogen diri törədici, xəstəlik törədicilər çıxız üzə, yazın əvvəli. Görürsünüzmü, mövsümü dinamikayla özünü təcəssüm etdirən infeksiyon xəstəliklərdir. Bizim üçün qaçılmazdır, əgər infeksiyon xəstəliklər baş veribsə də bəzən baytarlıq qanunçuluğunda həmin xəstəliyi müalicə eləmək məqsədə uyğun hesab olunur. Düzdür, buna vaxtımız çatmadı, gələn akademik saatlərin işidir. Mənə xahiş eləyən, müraciət eləyən yoldaşlardan da üzr istəyirəm ki, çünki hamısını deyib eyni vaxtda çatdırmaq olmur. Başqa bir akademik saatın işidir bu. Mən çox böyük məmuniyyətlə təqdim eləyərdim, ancaq sadəcə olaraq baytarlıq təcrübəsində, baytarlıq təbabəti praktikasında infeksiyon xəstəlikləri müalicə eləmək çox zaman məqsədə müvafiq hesab olunmur. İnfeksiyon xəstəliklərin baytarlıqda müalicəsi zamanı biz 3 kriteriyanı nəzər diqqətimizdə canlandırırıq, əsas götürürük, hədəf olaraq. Çünki biz ehtiyatla davranmalıyıq, bu infeksiyadır, bundan zarafat eləmək olmaz, o loru dildə deyəcək. Nəzər diqqətinizə çatdırıram ki, bir, o müalicə üçün nəzərdə tutulan müalicəsi nəzərdə tutulmuş o xəstənin, o xəstə heyvanın, o xəstəlik törədicisinin daşıyıcısı qismində mövcudluğu, bu realdır, xəstəlik törədicilərini müəyyən yollarla xarici mühitə ata bilər və atır da, bu təhlükə riski yaradır insanların sağlıq durumu üçün, o cümlədən digər o salamat olan, sağlıq durumu yerində olan sağlam heyvanların yoluxması üçün real zəmin yaranacaqdır. Bunu nəzərə alırıq, əgər belə bir təhlükə riski yoxdursa da. İkinci, əlbəttə ki, insanların yoluxması üçün, potensial yoluxma ola bilər insan sağlamlığı üçün, təhlükə riski yarada bilər o xəstəlik. Üçüncü, iqtisadi səmərəni. Əgər iqtisadi səmərə bizim xeyrimizdədirsə də, əgər insanların sağlamlığı üçün o heyvan xəstəliyi ciddi təhlükə törətmirsə də, yaxud da qismən təhlükə törətmirsə də, eyni zamanda o xəstəliyi daşıyan o makroorqanizma, xəstəlik törədicisini o, belə deyək, orqanizmasında daşıyaraq potensial infeksiya törədicisinin rezervuarı qismində yeni-yeni epizotik ocaqların infeksiya mənbəyinin formalaşmasına zəmin yaratmayacaqsa da onda biz müalicə edəcəyik. Məsələn, tutaq ki, brusilyozu heç vaxt müalicə eləmək olmaz. Təbii aldı, xroniki gedişli xəstəlikdir. Biz bir dənə qərar var baytarlıq qanunçuluğunda sanitar kəsimə verdik. Qara yaranı qansız suyla öldürməliyik. Quş qripi zamanı, donuz qripi zamanı. Misal üçün deyirəm, quduzluğa tutulan heyvanı müalicə eləmək o gülərlər. Təbii ki, baxır xəstəliyə. Deyək ki, körpələrin infeksiyon xəstəlikləri var. Sağalma çox zaman effekt verir, əlbəttə ki, xüsusilə mədə-bağırsaq infeksiyalarında, deyək ki, buzovların kolibakteriyozu, quzuların kolibakteriyozu, nekrobakteriyozda, elə laf listeriyozun özündə, misal üçün, salmonellyozlarda o cümlədən mədə-bağırsaq infeksiyalarını mən dedim və s. Baxır o xəstəliyin xarakterini. Biz əgər qərar verdiksə də, infeksiyon xəstəliyi müalicə eləməyə, infeksiyon xəstəlikləri insan cəmiyyətində də belədir, təbabətdə də belədir. Biz xəstəliyi, hər hansı bir infeksiyon xəstəliyi müalicə eləmək üçün kompleks müalicə vasitələrindən istifadə eləməliyik. Kompleks müalicə deyən biz nəyi nəzərdə tuturuq? Spesifik müalicə vasitələrinin yönləndirilməsi xəstəliyə, xəstənin müalicəsi üçün. Qeyri-tədbiqi. Üçüncü, simptomatik müalicə vasitələrinin tədbiqi. Üçünü də eyni vaxtda tədbiq eləməliyik. Onda biz uğur qazana bilərik. Onda nəticə bizi qane eləyə bilər. Onda sağalmaya biz nail ola bilərik. Əks halda yox. O bir tərəfli, o mümkün deyil o. Qeyd edeyim ki, infeksiyon xəstəliklərin spesifik müalicə vasitələri qismində vaksinoterapiya. Düzdür, bu
əksəriyyət infeksiyon xəstəliklərdə bu hal yoxdur. Ancaq mikozlarda mikozların böyük bir qrupu var, dermatomikozlar. Trixafiyanın müalicəsində əlbəttə ki, vaksinoterapiya, iki qat dozada vaksindən, deyək ki, qaramalın trixafiyasında LTF-130 müalicə vasitəsi, LTG-135 xəzərli heyvanların, eyni zamanda mentovak xəzərli heyvanların trixafiyasının müalicəsində, trixovis qoyunların, keçilərin trixafiyasının müalicəsində, SP-30 vaksini təkdirnaqlı heyvanların, atların müalicəsində, yəni vaksinoterapiya. Yəni biz, mən sizin nəzər diqqətə çatdırım ki, infeksiyon xəstəliklərinin spesifik müalicə vasitələri xəstəliyin törədicisinə qarşı yönləndirilən müalicə vasitələridir. Ən yaxşısı bu sırada serumlardır. Serumlar düzdür. 3 qrupdur. Profilaktik, diaqnostik və müalicəvi serumlar. Müalicəvi serumların özü də yadda saxlayırsınız ki, ayrı-ayrı qruplardır. Bunlardan immun serumlar, hiperimmun serumlar, rekonvalesent serumlar və gamma globulinlər. Eyni zamanda infeksiyon xəstəliklərin spesifik müalicəsi sırasında, spesifik müalicə vasitələri sırasında yadda saxlayırsınız ki, antibiotiklərin əlbəttə ki, çox böyük effekti var. Sulfanilamid preparatlarının, nitropuran preparatlarının, mikrob antagonistlərin çox əhəmiyyətli rolu var. Bunları indi analiz eləmək, bunların hər birinin özünün təsir effekti var. Ancaq yadda saxlayırsınız ki, qeyri-spesifik müalicə vasitələri biz nə məqsəd üçün tətbiq edirik? Təbii ki, hər hansı bir infeksiyon xəstəliyin gedişatı zamanı, patogenetik prosesin inkişaf sikli zamanı orqanizmanın immunobioloji reaktivliyi, rezistentliyi düşür aşağı, orqanizma zəifləyir. Belə olan halda çox zaman endogen infeksiyalar üzə çıxır. Sekundar infeksiyalar, ikincili, üçüncülü, təbii aldı o cümlədən sekundar infeksiyalar. Bütövlükdə orqan və sistemlərdə disfunksiya yaşanır. Bütün orqan və sistemlərdə, mərkəzi sinir sistemi başda olmaqla, orqanizmanın ümumi rezistentliyini qaldırmaq məqsədi güdür. Qeyri-spesifik müalicə vasitələrini yönləndirmək, o cümlədən interferon, hidrolizatlar, o cümlədən ağız südündən, toxma preparatlarının çoxdur, gələcək dərslərdə mən deyəcəm. Və üçüncü, simptomatik müalicə vasitələri, bu premixlərdən həm profilaktik, həm müalicəvi premixlər var. Təbii ki, bu premixlər, yadda saxlayırsınız ki, təbii haldır. Orqanizmada hər hansı bir infeksiyon xəstəliyin gedişatı zamanı müəyyən orqan toxumalarda pozulmuş funksiyaları bərpa etmək məqsədini güdür. Bu üç dediyim kompleks kontekstdən spesifik, qeyri-spesifik və simptomatik müalicə vasitələrini yönləndirsək, paytarlıq qanunu tələbləri çərçivəsində təbii ki, qanunçuluğa rəyət eləmək şərtindən. Onda biz qələbə qazana bilərik və təbii ki, məmnun ola bilərik. Çox sağ olun, diqqətinizə görə minnətdaram. Suallarınız varsa da böyük məmnuniyyətlə deyirəm.